Bugün mədəniyyət paytaxtımız Şuşada ilk beynəlxalq şahmat turniri başlayır. Gənclər və İdman Nazirliyi, Azərbaycan Şahmat Federasiyası, necə də Şuşa şəhəri Dövlət Qoruğunun birgə təşkil etdiyi turnirdə 9 ölkənin nümayəndələri qalib adı uğrunda yarışacaqlar. Hazırda biz Şuşaya bağlanırıq. Əməkdaşımız Fikrət adı gözəlli turnirlə bağlı bizə ən son məlumatları çatdıracaq. Salam Fikrət müəllim, eşidirik sizi. Buyurun. Salam, hər vaxtınız xeyir olsun. Bəli, bugün Şuşada həqiqətən də Azərbaycan idmanının tarixi bir günüdür. Belə ki, təxminən 30 illik işğaldan sonra azad edilən qədim mədəniyyət paytaxtımızda ilk dəfədir ki, idman tədbiri, şahmatçıların beynəlxalq turniri keçirilir. Həm qadınlar, həm də kişilər arasında yarışlarda 8 ölkənin 20 idmançısı qələbə uğrunda mübarizə aparacaq. Həm kişilərin, həm də qadınların yarışlarında Respublikamızı 5 şahmatçı təmsil edəcək. Ümumiyyətlə, yarışlarda iştirak edən şahmatçılar arasında görkəmli nümayəndələr də var. Bunlardan Şəhriyar Məmmədyarov, Teymur Rəcəbov, habelə bu axınlarda Avropa çempionatında gümüş və bürünc mükafatlar qazanan qadın şahmatçılarımız Günay Məmmədzadə, Ülviyə Fətəliyevanı qeyd edə bilərik. Ümumiyyətlə isə turnirə maraq olduqca böyükdür. Burada fəxri qonaqlar arasında Respublikamızın Gənclər və İdman Naziri Fərid Qayıbovu, Milli Olimpiya Komitəsinin baş katibi Azər Əliyevi, FIDE-nin vitse-prezidenti, Azərbaycan Şahmat Federasiyasının rəhbəri Mahir Məmmədovu, habelə federasiyanın vitse-prezidenti Faiq Həsənovu qeyd eləmək olar. Bundan başqa turnirə təşrif buyuranlar arasında dünya şöhrətli şahmatçı, vaxtilə 5 dəfə dünya çempionu olan Gürcüstanlı qrasmeyster Nona Qaprindaşvilini də qeyd eləmək olar. Qeyd edim ki, bu yarışlarda idmançılar rapid və blitz oyunları üzrə mübarizə aparacaqlar və turnir 3 gün davam edəcək. Təşkilatçıların rəylərinə görə bu yarışları gələcəkdə də ənənəvi eləmək nəzərdə tutulur. 3 günlük turnirdən sonra qaliblər müəyyən olunacaq. Bir sözlə, hamının əhval-ruhiyyəsi çox gözəldir və qonaqlarımız da bununla bağlı öz rəylərini bildirdilər. Onlar Azərbaycan təbiətinin füsunkarlığından, qədim Şuşanın tarixi və mədəniyyət abidələrindən həz aldıqlarını söylədilər və Azərbaycan xalqının qədim tarixi haqqında müəyyən biliklər əldə etdilər. Və sözsüz ki, şahmatçıların beynəlxalq turniri də Azərbaycanda idmanın bu növünün inkişafına, bütövlükdə isə idman həyatının canlanmasına yeni təkan verəcək. Təşəkkür edirəm Fikrət müəllim, ətraflı məlumat verdiyiniz üçün.